Dostlar, hər birinizə salamlar. Keçən dəfəki videoda mən paylaşdım, harda ki, Dünya Seybel Fiqlan saytına girib gündəlik 200-300 dollar qazana bilərsiniz. Bir çox şəhər gəldi ki, daha-daha sadə işlər görüb necə gündəlik 20-25-30 manat qazana bilərik. Bu dəfəki videoda mən sizə elə bir servis göstərəcəm ki, burada daha-daha sadə işlər görərək siz gün ərzində rahatlıqla 20-25 manat, hətta ki mən sizə deyərdim 40-50 manat qazana bilərsiniz. Bura çox sadə işlər daxildir. Hansısa bir informasianın internetdən yığılması, harasa girib bir rəy yazmaq, xəçə bir registrasiya keçmək və s. kimi işlərdir çoxusu. İlk öncə onu qeyd etdim ki, əgər dizaynerisinizsə, daha çox işlər mövcuddur bu saytda və bu sayt rus stildidir. Nəzərinizə də çatdırım ki, rus dilini bilməyə ehtiyac yoxdur. Buradakı tekstləri götürüb Google Translator vasitəsilə e, tərcümə edə bilərsiniz. Ondan sonra da öz cavabınızı tərcüməsini həmin o rus dilində geri dönüş edə bilərsiniz ki, bütün işi aparmanıza kömək olacaqdır sizə. O ki qaldı servisə və nümunəyə gəlin mən sizə göstərim. Deməli, serviceworkzilla.ru adlanır. Workzilla yox, workzilla.com indi dəyişibdir domen. Də Amma keçmiş domeni ru idi və Ə e, bura rus dilli saytdır. Biraz aşağı düşürük sayta girən kimi görürsünüz, burada son əlavə olan işlər artıq göstərilir. Məsələn, 1000 rubl, baxın, hər, hər saniyə iş gəlir. 540 rubl, 1500 rubl. Əgər biz gəlsək, burada e, baxsaq, valyuta.com-a girək, valyuta. nokta.com ax 1000 rubluna qədər eləyir. Bu rubl açırıq. Bu gün 1000 rubl dostlar. 30 manatdır. Və qayıdırıq sayta. Burada posmotrite vse zadaniya. İşlər çoxdur, hər saniyə gəlir. Mən indi daha-daha daha sadə olan işləri oxuyacağam burada, yəni nələr etmək olar. Ah Мне сделать брошюру. Məsələn, kimsə broşur hazırlanmasını istəyir, əgər siz dizaynerisinizsə, 1000 rubl verməyə hazırdır. Məsələn, broşuru siz hazırladınız, buna getdik, 3-4 saatınız, 30 man cibinizdədir, dostlar. Biraz aşağı düşək. Выполнить три задания. Bilmirəm nə kimi üçdə zadaniyadır bu. 800 rubl verməyə hazırdım. Разработать дизайн визитки компании. Hansı bir kampaniyanın vizit kartına dizayn 300 rubl verməyə hazırdır? 10 manat 1-2 saat işlətdiniz, 10 manat artıq sizin cibinizdədir. Deməli, biraz aşağı düşürük. Daha sadə bir iş axtarırıq. Məsələn, fərz edək ki, heç bir internet bacarığınız yoxdur, heç nə edə bilmirsiniz bu proqramlarda. Məsələn, ə e, nayi təchizatçıya e, nas e, naskilərin e, çatdırılma xidmətini aparan e, bir şirkət axtarılır. Bu tip təchizatçı tapsanız, məsələn, internetdə qəşə axtarış edə bilərsiniz, fərz edək. Girdiniz internetə və kimlər ki çorab e, e, çatdırılması ilə məşğuldur. Bu haqqda informasiya tapdınız. Bu insana verdiniz. Bu insan 600 rubl sizə pul ödəyəcək. Bu 600 rubl nə qədərdir? 600 rubl 18 manat. Dostlar, yalnız ki 2-3 saat işlədiniz evdən çıxmadan divan üstündə oturaraq rahat kompüterinizdə 18-20 manat cibinizdədir. Və gün ərzində bu tip işlərdən, dostlar, 1-2-sini yerinə yetirərək 20-30-40-50 manat, nəpisat tekst, TZ, TZ texniki vəzifə deməkdir. Ə e, verilən tapşırığa görə hansısa bir tekst yazmaq. Teksti yazdınız 900 rubl cibinizdədir. Fərz edək ki, çətin bir tekst idi. 4-5 saatınız buna getdi. Amma ki 900 rubl qazandınız, dostlar. 900 rubl nə qədərdir? 900 rubl 27 manatdır. Yəni ki, gündə bir dəfə belə bir iş etsəniz, 30 manat civarında qazansanız, ayda 900.000 manat pul edir, dostlar. Bu tip işlər hər saniyə bura daxil olmaqdadır, dostlar. Baxın nə qədər. Yəni mən 4-cü səhifəyə də gedim. Lap aşağıda düşüm altır bu səhifələr çoxdur və bunlar hər saniyə-bəsaniyə saniyə artan işlərdir. Fərqli-fərqli formatlarda, fərqli-fərqli istiqamətlərdə işlər mövcuddur, fərqli-fərqli məbləğlərdə. Görürsünüz, qazanırsınız. Qeydiyyatdan keçin, çox sayda qeydiyyatı var iş görən kimi keçin. WebMoney, Kaşlok, WebMoney buludunda bütün pullarınızı ağlaşdıra biləcəksiniz. Uğurlar hər birinizə. Necə deyirlər, faydalanmağı arzuluyuram bu servisdən.